Bir neçə gündür Bakı ətrafı rayon və qəsəbələrə içməli su qənaətlə verilir. Səbəb də su ehtiyatlarımızın tükənmək üzrə olması göstərilir. Yeni rejim isə əhali tərəfindən bir mənalı qarşılanmır. Əksəriyyət su itkisində, hazırki vəziyyətin yaranmasında elə qurumun özünü günahkar bilir. Samur çayında su ehtiyatının iki dəfə azalması və 180 milyon kubmetr ehtiyatı olan Taxta Körpü su anbarında ötən ildən bugünə qədər 130 milyon kubmetr suyun azalması 2020-ci ilin aprelində yaradılan su komissiyasının mütəxəssislərini bir araya toplamağa məcbur edib. Təcili iclas keçirilərək sürətlə azalan içməli su ehtiyatlarını bərpa etmək üçün qənaət rejiminə keçilməsi barədə qərar verilib. Artıq bəzi ərazilərdə gecə saatlarında suyun təzyiqi aşağı salınır. 14 saatlıq qrafik 10 saata, 12 saatlıq qrafik isə 8-ə indirilir. Bakı ətrafı qəsəbələrdə primitiv üsulla çəkilmiş su xətlərində, yəni inşaat norma qaydalarına uyğun olmayan xətlər və orada tez-tez qəzalar baş verən xətlərdə biz bu qrafiki tətbiq edirik. Lakin əsaslı şəkildə çəkilmiş şəbəkələrdə, şəhərin mərkəzində bu qrafik məsələsi tətbiq olunmur. Eyni zamanda hansı ki ərazilərdə, Bakı ətrafı ərazilərdə, kanalizasiya sistemləri olmayan ərazilərdə də biz suyun verilişində müəyyən məhdudiyyətlər, yəni qrafik əsasında verilmişdir. Qənaət rejiminin tətbiq olduğu yerlərdən birində, Saray qəsəbəsindəyik, ərazidəki küçələrə baxanda belə mənzərə ilə çox qarşılaşırıq. Su xətti və yararsız vəziyyətdədir, indiki vəziyyətdədir. İçməli su dayanmadan yola axır. Qardaş, su ehtiyatı tükənəcək də başa döndü. Bir baxı ilə ona, məndən intervyu almaq lazım deyil. Belə şeylər bilsən, bu sarayda hələ bir dənə bu məhəlləni axıracaq get. Qurum öz işini sərbəst, yaxşı, mükəmməl görəndən sonra, qardaş, cəmaata ehtiyac yoxdur. Cəmaat özü bilir. Ancaq da oradan deyək, axır gedir su, onun qarşısını almaq lazımdır. Azca, baxın, kəndinizə baxın. Fatih Şoruldu, heç baxan yoxdur. Hələ gəlir bir dənə taxtadır, çividir, vurur, çıxır gedir. Deyək keçin, deyək bu qəbirsanlıq tərəfə baxın, lina hansı partlamıdır, deşik-deşikdir. Özləri şeydirlər də. Alınmır da, qardaşlar, su da həmişə lazım olurdu insana da. Evdə uşaq var, böyük var, elə şey olur ki. Kənd yerdə cəmaat əkin, biçinlə, gölgələr təkir. Usad yayın cür hazırında quruyucu. Yayda ciddi su çatışmazlığının yarana biləcəyini Azərsu da təsdiq edir. Hazırda təqribən 1 milyon 750 min abonentin 250 minində sayğac yoxdur. Araşdırmalar göstərir ki, böyük israfçılıqlar da həmin ərazidə qeyd alınır. Hazırda görülən qənaət rejimi və digər tədbirlər məhz bu problemin qarşısını almağa hesablanıb. Qurumdan deyilir ki, əgər görülən tədbirlər effektli olsa, sentyabr ayından sonra tədricən əvvəlki rejimə keçiləcək. Əks halda atılacaq addımlar bundan da sərt ola bilər. Gündüz Vaqifoğlu, Şamo İsmailov, ARB Xəbər.